Bugünlərdə bir qrup şikayətçi Kanal 13-ə müraciət edərək Nərmanov rayon icra hakimiyyətini və Azərbaycan Gözdən Əlillər Cəmiyyətini kifayət qədər ciddi qanun pozuntularında ittiham etmişdilər. Onlar bildirmişdilər ki, 106 nəfərə yaxın şəxs Nərmanov icra hakimiyyəti və Gözdən Əlillər Cəmiyyəti tərəfindən aldadılaraq evsiz, eşiksiz qoyulub. İddia edirdilər ki, Nərmanov rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyevin təşkilatçılığı və rəhbərliyi ilə Azərbaycan Gözdən Əlillər Cəmiyyətinə məxsus olan Nərmanov rayonu Faiq Yusifov 40 ünvanında tikilən binadan mənzil almaq üçün Respublikanın müxtəlif regionlarından gözdən əlil olmayan 106 nəfərə yaxın kasıb ailələrdən 8 milyon manat pul müxtəlif təbəqələrdən olan dövlət məmurları tərəfindən mənimsənilib. Sujeti təqdim edərkən həmişə olduğu kimi qeyd etmişdi ki, Kanal 13 qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırdır. Səsləndirilən ittihamları əsassız sayan Gözdən Əlillər Cəmiyyətinin sədri Səmyar Abdullayevin mövqeyini təqdim edirik. Gözdən Əlillər Cəmiyyəti, deməli, gözdən əlil olan insanları evlə təmin edəcəklər. Ancaq bu videoda şikayət edənlər isə deyirlər ki, həmin bu şəxslər həm evləri sizdən pul alıblar. Və hətta ortada 8 milyon manat... Alıblar yoxsa almaq istəyiblər? Onlar iddia edirlər ki, pul verib və alıblar. Və hanı evləri? Biz də elə bununla bağlı danışmaq istəyirdik ki, qarşı tərəf olaraq fikirlərinizi müəssisləyirik. Mən sizə ilk növbədə sizin kanalın rəhbərliyinə özlərini təşəkkürümü bildirirəm ki, kütləvi informasiya haqqında qanunun əsasən iki tərəfin də mövqeyini öyrənməklə biraz düzdür, 1-2-3 gün keçib o verilən informasiya, o da səhətimlə bağlı idi, biraz narahatçılığı vardı ona görə. 1-2 gün bundan qabaq sizin rəhbərliyə müraciət edim. Mən bir mənalı şəkildə sizə bildirirəm. O vətəndaşlar heç bir əlilliyi olmayan şəxslərdir. O bina Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sifarişi ilə 2011-ci ildən başlanan tikilməyə 2015-24 dekabr ölkə başçısı cənab prezidentin və UNESCO-nun xoşbəxtəmli səfiri Mehriban xanım Əliyevanın iştirakı ilə cənab prezidentin doğum günündə 132 gözdən əlil ailəyə açılış edilib, verilib. Yanvar ayından da əlillər orada həmin binaya köçürülüb 2016-cı ildən və mart ayında bu belə bir bizə məlumatlar gəldi ki, hətta bir neçə vətəndaşlar da gəldi bizim ofisə ki, bizə oradan ev verməlidir. Məzahir Abdışaq bizdən ev pul alıb, Məzahir Nəsirov. Kimdir Məzahir? Məzahir Nəsirov bir dələduzun biri, 10 il məhkumluq həyatı keçirmiş bir insandır. Və bu, onun ətrafında bir neçə hətta yaxın qohumlar, ailə üzvləri də bizdə olan məlumata görə artıq ölkəni tərk ediblər. Qardaşı və yaxın qohumları, qudası, qaynanası, həyat yoldaşı, bir 6-7 nəfərdirlər ki, bunlar bu cinayətdə birbaşa iştirak ediblər. Ancaq bu günlərdə həmin iddia edən şəxslərin aralarında da elə şəxslər var ki, onlarla vətəndaşın pulunu alaraq, Məzahirlə vasitəçilik edərək müəyyən bir qismini Məzahirə verib, bilmirik nə qədərsini Məzahirə verib, nə qədərsini özü həmin bu vətəndaşların. Yəni 8 milyon. Hə, indi o iddia edirlər 8, valla məndə elə bir dəqiq rəqəm yoxdur ki, bunlar 8. Bu, yenə deyirəm, bu istintaqmış vətəndaşlara dəymiş maddi ziyanın mövcud istintaqın aparılan cinayət işində istintaqın nəticəsidir ki, araşdırılacaq nə qədər maddi ziyan dəyilib. Bunun üçün dərhal mən mart ayında deyə burada görürsünüz ki, 8 aprel 2016-cı ildə Nərmanov rayon prokurorluğuna müraciət etdim. 13 aprel Nərmanov polis idarəsinə müraciət etdim ki, bu şəxslər iddia edirlər ki, bizim yataqxanaya qeydiyyat düşüblər, sonra da təqdim edilmiş sənədlər əsasən yerli icra hakimiyyəti tərəfindən bunlar mənzil növbəsinə götürülüb. Təbii ki, mənzil növbəsinə götürülmək bugünkü qanunvericiliyin hər hansı bir ziddiyyət təşkil eləmir. Ancaq bu insanlar bilməlidirlər ki, həmin sərancamda onların bir əlillik statusu tanınmayıb. Onlar iddia edirlər ki, sujetdə ki, bizi əlil kimi növbəyə götürürlər. O sərancamlar bizdə də var. Gətirsirlər prokurorluğa təqdim eləsinlər, hansı sərancamla onlar əlillik kimi növbəyə götürürlər. Onlar ümumi əsaslarla mənzil növbəsinə götürürlər. Biz başa düşürük bu insanlar aldanıb. Ancaq aldanıbsa, sən gedib, mən o məzaratlı şəxsi tanımıram. Heç bu zərər çəkənlərin bu vaxta qədər, bu hadisə baş verənə qədər heç birinə bizim bir əlaqəmiz olmayıb, ünsiyyətimiz olmayıb. Sadəcə olaraq bu insanlar bugün açılmış cinayət üzrə istintaqdan da yayınırlar. Cəmi iddia edirlər ki, 150-160 adam zərər çəkib, bugün 5-6 adam gedib istintaqa ifadə verib.
Və çünki bunlar özləri bilirlər ki, bunlar da bu cinayətkar qrupun üzvü olublar. Əgər bu insanlar iddia edirlər ki, qohumların, biz araşdırma apardıq ki, bunların bir-birinə heç bir qohumluq əlaqələri yoxdur. Sadəcə olaraq bunlar vasitəçi olublar. Bir neçəsi var bunların içindəki ev alqı satqısı ilə Nərman rayon ərazisində, Nizami rayon ərazisində ev alqı satqısı ilə məşğuldurlar bunlar. Və cəmaatı aparıblar, birləşdiriblər həmin məzahirin özü ilə, qohumları ilə ki, hə bu qədər pul versən o binadan ev verəcək. Bax bu insanlar başa düşmür ki, bu günləri özlərinin sosial vəziyyəti ağır olan insanlara birinci sual olunur. Bu vəsait sizdə hardan? Əgər siz sosial bir 100 min vəsait deyirsən, vermişəm, sizə o vaxtı 80 min, 90 min, 100 minə Nərmanov rayonunda və digər Bakı şəhəri ərazisində mənzillər vardı, gedib ala bilərdin o mənzillərdən. Niyə gəlib burada alırdın? Hansı səbəbdən alırdın? Sən bir dəfə gəldin, bu 2011-ci ildə özür istəyirəm, bu proses baş veribsə rayon icra hakimiyyətinə, ya Azərbaycan Gözdən Əllər Cəmiyyətinə müraciət etdin ki, mənə burdan, mən pul vermişəm, ev alacağım, yox. Ancaq bu Məzahir Pənahov ölkəni mart ayından tərk edəndən sonra gəlib müraciət edirsiniz ki, bizi aldadıblar, biz pul vermişik. Nə bilim, Abidin Fərzəliyev ilə Səmiyyər Abdullayev Məzahiri ölkədən qaçırdı. Bu proseslər baş verən vaxtı sizin heç bir məlumatınız yox? Xeyr. Çünki bax, belə deyək də, pul ödənilib, bunlar qeydiyyata düşüb. Qeyri-qanun, mən sizə deyim, bunların əksəriyyəti də gizlədirlər. Biz, o yaxın ki, istinaqın nəticəsidir, əksəriyyət də notariat qaydada həmin nəsib o məzahirlə borc müqavilələri bağlayıblar bunlar. Sizin əlinizdə nə kimi fakt var? Fakt var, istindaqda da var, araşdırılır. Bir çox notaruslar da məzahir bunlarla borc müqaviləsi bağlayıb. İndi ki, mən səndən bu qədər pul aldım, bu qədər pulu müəyyən müddətə qaytaracağım. Bir çoxları da özləri də iddia edir ki, bizi borc müqaviləsi bağlayıb. Həmin məzahir adlı şəxs. Əgər mənlə bir dəfə görüşübsə, ya telefon əlaqəsi, ya hər hansı bir yerdəsə, o sosial şəbəkələrdə iddia edirdi ki, Səbiyyərə Abdin Fərzəliyevə bunu verdik, onu verdik, 30 min verdim, 5 min belə getirdi, 3 min belə getirdi, qaçandan sonra sosial. Sonradan o yoxa çıxdı. Yəni, onların əlində konkret bir fakt varsa da, mənim o insanların birinə əlaqə olmağım, yaqın ki, bugün hüquq mühafizə orqanları bütün bu baş vermiş hadisənin detalı ilə araşdırırlar və bu işə də sürətləndirib, artıq onun haqqında axtarış verilib. Cinayət işi açılıb Məzahirin və yaxın qohumları və Interpol vasitəsilə beynəlxalq axtarışa artıq verilib. Mən bir iki gün bundan qabaq öndüm. Ancaq bir şey var burada. Həmin zərər çəkən şəxslər gedib müxtəlif dövlət orqanları qarşısında kiməsə şantaj etməməlidirlər. Əgər istəyirlərsə bu məsələyə aydınlıq gəlməlidir. Olay istintaqın gedişinə kömək eləməlidirlər, ifadə verməlidirlər. Düzdür, bunlar qorxurlar ki, özləri burada vasitəçili giriblər. Yəni, belə deyək də, o pasiletlik eləyiblər, özləri də burada müəyyən mənada pul qazanıblar. Hətta özlərinin adına da sərəncam düzəldiblər, gedib özlərinə rəvac bilməyən şeyi gedib, rəvac bilən başqalarını gətirib bu işə qoşublar. Biz başa düşürük, bunların içində həqiqətən zərər çəkmiş insanlar var. Ancaq o insanlar bilməlidir ki, bu pulu verəndə, bir mənalı şəkildə bu pulu nəyə görə verilməlidir? Əgər sənin qanunlu hüququndursa, mənzil almaq, niyə görə kiməsə pul verməlisən sən? Əgər bu pulun vardırsa sənin, gedib özünə mənzil alardın, bugün gedib belə bir işlərlə... Bax, əgər o tikilmiş ev var, hansı ki, gözdən əllilərə verilməlidir. Bəli, verilib də. Verilib, 132 gözdən əllilərə verilib. Neçə mənzildən ibarətdir? 132 mənzildən ibarətdir. Mənzillərin də verilməsi şəffaf, ədalətli, mövcud qanunvericiliyin tələbləri pozulmadan növbəlik prinsiplərinə uyğun olaraq verilib. Mənzillər necə verilib? 11 rayon icra hakimiyyətində mənzil növbəsində olan, güzəşli şərtlərlə mənzil növbəsində olan birinci və ikinci qrup gözdən əlillər arasında mənzillər bölünüb. 11 rayon icra hakimiyyətinin komissiyanın üzvü olublar. Komissiyanda Nazirlər Kabinetinin qərarı əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi komissiyanı yaradıb. Nazir müavini də komissiyanın sədri olub. Cəmiyyət kimi biz də o komissiyanın bir üzvü olmuşuq.